Salam müəllimlər, söz verdiyimiz kimi mövzu sınağının video izahını sizlərlə paylaşıram. İlk video dərsimiz riyaziyyat fənnindəndir. Növbəti video dərsimiz isə məntiqi əhatə eləyəcək. Riyaziyyat və mövzumuz ədəd məsələləridir. Keçək ilk sualımıza. Gördüyümüz ədədin milyonluq sinifindəki ədədinin rəqəmləri cəmi ilə tək milyardlıq mərtəbəsindəki rəqəminin hasili neçədir? Ədədin oxunuşu zamanı həmişə biz sağdan sola doğru 3-3 ayırırıq. Baxın, bu bizdə adlanacaq təkliklər sinifi, yəni təklik, onluq, yüzlük. Sonra gələcək bizdə minliklər sinifi, minliklər. Minlik, 10 minlik, 100 minlik. Minliklər sinifindən sonra bizdə gəlir milyonluqlar. Milyonluqlar. Tək milyon, 10 milyon, 100 milyon. Milyonluqlar sinifindən sonra bizdə olacaq milyardlıq. Milyardlıqlar sinifi. Aha, indi bizdə deyir, milyonluq sinifindəki ədədinin, əvvəlcə baxaq görək, milyonluq sinifindəki ədəd hansıdır? Burada qeyd eləsək, görərik ki, milyonluq sinifindəki ədəd, bax, düşür bura. Yəni, 890. Ədədinin rəqəmləri cəmi ilə, onda biz bunun rəqəmləri cəmini tapaq. 800 üstə gələk, 9 üstə gələk, 0 bərabər eləyir, 17. Tək milyardlıq mərtəbəsindəki rəqəminin, aha, tək milyardlıq, biz burada milyondan sonra keçirik, tək milyard, 10 milyard. Tək milyard isə bizdə alınır, 7. Yəni, biz milyonluqlar sinifindəki ədədin rəqəmlər cəmini tapdıq, tək milyardlıq mərtəbəsindəki rəqəmi isə tapdıq. 17 vuraq, 7. Bu da 7 dəfə 7, 49, 4 yadda, 7 dəfə 1, 7, 4 də yadda, 11. 119. Demək, bizim ədədimiz eləyir 119. Növbəti sualımıza baxırıq. Bərabər yanlı 3 bucaq şəklindəki torpaq sahənin yan tərəfi 54 metr, oturacağı 36 metrdir. Ah, bu bizim 3 bucağımızdır. Bərabər yanlı 3 bucaqdır, yan tərəfi 54 cm-dir. Yan tərəfi 54 isə digər yan tərəfi də bizdə 54 olacaq. Oturacaq isə 36 metrdir. Bu sahənin perimetri boyunca bərabər aralıqlarla ən azı neçə ağac əkmək olardı? Biz bu mövzu ağac və aralıqlar mövzusuna aiddir. Ümumiyyətlə, ağac və aralıqlar mövzusunda, baxın, bir düz xətt boyunca olan ağaclar düzülür. Məsələn, baxın, burada buna bir ağac kimi baxsaq, 3 ağacın neçə arası var? 3 ağacın 2 arası var. Bir də bizdə bu qapalı fiqurlardan söhbət gedən zaman ağac və aralıqlarda nəyə diqqət edəcəyik? Qapalı fiqurlar deyəndə biz düz bucaqlını, kvadratı, 3 bucağı və düzü çox bucaqları nəzərdə tutacaq. Bax, bu fiqurlarda isə ağac sayı ara sayına bərabərdir. Düz xətt boyunca ağac sayını tapmaq üçün ara sayının üzərinə bir gəlirik və yaxud ara sayını tapmaq üçün ağac sayına bir çıxırıq. Yəni, 2 ağacın 1 arası var, 3 ağacın 2 arası var. Aha, burada deyir, burada amma biraz bizdə şərt başqadır. Ən azı neçə ağac? Ən azı sözünə diqqət edirik. Ən azı neçə ağac demək üçün, olması üçün, demək, bax, bunun tərəfləri boyunca əkilən ağacların arasındakı məsafə ən çox olmalıdır. Bir də deyirəm, bax, ən az neçə ağac əkilməsi lazım olduğunu bizə soruşur. Ona görə burada ən az ağac əkilməsi üçün ara sayları ən böyük olmalıdır. Bir var 2 metrlə aralarla ağac düzülə, bir də var 5 metrlə. Təbii ki, hansına az ağac gedəcək? 5 metr arayın düzülmə. Və biz demək, burada həm də burada bərabər söz var. Bax, bu bərabər sözün əsasən. Demək, 54, 54, 36. Bunların əbobunu tapacaq. Əbob 54, 36-nın. Və o bir 54 yazıram. Yəni, bax, bu tərəflərə əbob tapılmaq lazımdır. Əbob nədir? Əbob bunların hər ikisinin bölündüyü ən böyük ədəddir. Və baxıram, 54 ilə 36-nın bölündüyü, hər ikisinin ortaq bölündüyü ən böyük ədəd alınır 18. Demək, bizdə ara 18 metr olmalıdır. Və bunu da qeyd edim ki, qapalı fiqurlarda ağac və aralıqlarla bağlı iş görən zaman ilk yerinə yetirəcəyimiz həmin o fiqurun perimetrinin tapılmasıdır. Perimetri də təbii ki, bunun tərəflərinin cəmi olacaq. Yəni, burada 54 üstə gələk 54 üstə gələk 36. 54, 54 bizdə eləyəcək 108, 108 üstə gələk 36 deyiləcək 144. Demək, məndə
perimetr nə qədərdir? Bax, bunun kənar xətlərinin uzunluğu 144-dür. Və əkilən ağac sayda hansı aralıqla əkilməlidir? 18 metr aralıqla əkilməlidir. Və burada da 144-ü böləcəm 18-ə. 144-ü də 18-ə böləndə bu eləyir 8 dəfə. Demək, 8 ağac əkmək olar. Burada siz yəni qapalı fiqurlarda tapdığımız cavabın üzərinə nə bir gəlirik, nə də bir çıxırıq. Çünki burada ağac sayı ara sayına bərabərdir. Cavabım eləyir 8. Keçirik 3 nömrəli məsələyə. Elnur eyni qiymətə, burada əsas diqqət edəcəyimiz bax bu eyni sözüdür. Eyni qiymətə 3 göy və 5 qırmızı şar aldı. O bütün şarlara 1 manat 60 qəpik vermişdirsə, qırmızı şarlara nə qədər pul vermişdir? Ümumiyyətlə pul məsələlərində çalışıb həmişə biz bu manatı daha belə kiçik formada yazmalıyıq, yəni manatı qəpiyə çevirməliyik. 1 manat 60 qəpik eləyəcək 160 qəpik. Və burada 3 göy 5 qırmızı fərqli belə deyək növ olduğuna görə burada 3 göy məsələn qırmızı şarına şar əvəzinə 3 dəftər 5 kitab olardı. Əsas burada eyni qiymət söhbətidir. Bunları da toplayıram. 3 üstə gələk 5 bərabərdir 8. Demək 8 şar alınıb, Elnur 8 şar alıb, amma 160 qəpik pul verib. İndi baxaq. Bu 160-ı bölək 8-ə. Çünki hamısının hər birinin qiyməti eynidir. Görək bir şarın qiyməti nə qədərdir? 160-ı 8-ə böləndə aldıq 20 qəpik. Demək bir şarın qiyməti bərabərdir 20 qəpiyə. İndi bizdən deyir qırmızı şara nə qədər pul verilmişdir? Qırmızı şarların sayı neçədir? 5. 5-i də vursaq burada 20-yə. 5 dəfə 20 eləyir 100. 100 də 1 manat. Doğru cavab bizdə C variantı. Növbəti məsələmiz 4 nömrəli məsələyə baxırıq. 4 nömrəli məsələdə yağ bidonunun 5-də 2-si dolu olarsa 40 kq, tam dolu olarsa 95 kq gəlir. Bidon neçə kq yağ tutur? Aha, burada əsas nəyə diqqət eləyəcəyik? Qab su məsələsidir bunlar. Yəni, qab su bizdə orada şərt olaraq qab su deyirik. Burada məsələn, yağla bidon götürülür, sonra balla qab götürülür. Yəni, hər hansı bir qab və qabın içərisində olan hər hansı bir maye. Bu məsələlərdə ən rahat yolunu deyəcəm, bütün növ yağ qab məsələlərində o yolu tətbiq eləmək daha rahat gələr. Sistem tənlik kimi. Amma tələbələ deməm sistem tənlik, yəni bu sistem tənlik adi bildiyimiz xətti tənlikdən də asan həll olunan tənlikdir. Necə? Yağ bidonunun 5-də 2-si dolu olarsa 40 kg, tam dolu olarsa 91 kg. Bax, bu qabdır. Bu qabın içərisindəki su tam dolu olarsa, yəni qabla bir yerdə həm yağın çəkisi var, həm də qabın çəkisi var. O zaman mən burada yağ üstə gələk, qab bərabərdir 91 yazaram. Yəni bu ikisini birlikdə 8-i 91 kg-dır. Yağ bidonunun 5-də 2-si dolu olarsa, burada bir şey diqqət eləyəcək. Həmişə biz qab su yazsaq, bu Q su, yəni baş hərfləri daha rahat olmalıdır. Sonra bal qab yazsan, B, Q yaza bilərik. Həmişə qabın kütləsi dəyişmir. Ona görə Q həmişə sabit qalır. Yağ bidonunun 5-də 2-si. Demək bu yeni 5-də 2-si nə qədər eləyir? Elə 5-də 2-i bərabərdir. Bu zaman neçə kilogram olar? 40 kilogram. Bir də təkrar eləyirik. Əgər yağla qabın tam çəkisini soruşursa, istər qabla su, balla qabın, onların baş hərflərini toplayıb bərabər edirəm. Ümumi çəkiyə. Deyir, 5-də 2-si dolu olarsa, 5-də 2 yağ bərabər, üstə gələk qab bərabərdir 40. İndi bu sistem tənliyi görək, çətini bunun var yoxsa yox. Bunu çox sadə, tərəf-tərəfə çıxırıq. Həmişə böyük tərəfdən kiçik tərəfə çıxıram. Və bu çıxan zaman, bu küllər buradan ixtisar gedir, yəni Q hərfi buradan ixtisarlar gedir. Qalır məndə yağ üstə gələk, daha doğrusu çıxaq 3-də 2 yağ bərabərdir. 91-dən də 40-ı çıxanda qalır bizdə 51. Aydındır. Yəni, bax, uyğun olanı uyğun olandan çıxıram. Yağları yağlardan, qabları qablardan, ümumi çəkiləri də ümumi çəkidən. Qabın çəkiləri eynidir. Qab-qab, bunlar ixtisar getdi, qaldı. Yağ, üçdə, çıxaq, 3-də 2 yağ. Bu yağ da tam deməkdir. 3-də 3 deməkdir. 3-də 3-dən, 3-də 2-ni çıxanda nə qalır? 3-də 1 yağ bərabərdir 51. Ha, üzr istəyirəm, burada 3-də 2 deyil, burada 5-də 2-dir. Biz bunu 5-də 2 formasında yazmalıyıq. 5-də 2. Və bu 5-də 5-dən də 5-də 2-ni çıxanda alınır bizdə 5-də 3.
Yəni həmişə x çıxaq 2-də 1-i qız, x çıxaq 4-də 1-i qız olanda həmişə o 1-i onun məxrəci və sürətini eyni formada yaza bilirik, digər kəsrə uyğunlaşdırıq. Yağ üst çıxaq 5-də 2 yağ və bu yağı da 5-də 5 kimi yaza bilərim. 5-də 5-dən 5-də 2-nin çıxdıq 5-də 3 yağ. Burdan yağ bərabərdir. 51-i bunun tərsinə vursaq, yəni tamı kəsrə bölmək üçün tamı kəsrin tərsinə vururuq. Yəni 51 vuraq. 5-də 3-ün də tərsi eləyir bizdə 3-də 5. 3 üçə 1, 51 üçə 17, 17-ni də 5-ə vuranda eləyir 85. Demək, yağın qiyməti bərabər oldu nəyə? 85-ə. Yağ 85-ə bərabərdir. Məndən sonra nə deyir? Bidon neçə kiloqram yağ tutur? Yəni, bidonun tutumu nə qədərdir? Bidon 85 kiloqram yağ tutur. Sorursaydı ki, bidonun çəkisi nə qədər idi? Burada yerinə yazacaqdım. 91-dən də 85-ə çıxıram. Bu deyir, 6 kiloqram da bidonun çəkisi eləyir. Doğru cavab bizdədir. 48 metrlik taxta parçasını 18 bərabər hissələrə böldülər. Taxtanı neçə dəfə kəsdilər? Gəlin, bu əvvəlcə görək neçə hissə alındı. 48-i bölərəm 12-yə bərabər eləyər 4 hissə. Bu da hissə kəsim məsələlərinə aiddir və bu bir növ ağac aralıq məsələlərinə eyni tip məsələlərdir. Və burada bir şey diqqət eləmək lazımdır. Bax, bu çubuğu bir yerdən kəsəndə 2 yerə bölünür. 2 yerdən kəsəndə 1, 2, 3 yerə bölünür. Yəni, həmişə burada bizdə hissə çıxaq 1 bərabərdir kəsim alınır. Yəni, neçə hissə baxıram? 1, 2, 3 hissə varsa 2 yerdən kəsim. İndi 4 hissə varsa 4-dən 1 çıxıram bərabərdir 3 kəsim. Yəni, 3 yerə kəsmişik ki, 4 hissə alınır. Doğru cavab eləyir bizdə E variantı. 6 nömrəli məsələdə olarsa, yəni A, A, B, A üstə gəlik B-ni tapın. Bu tip məsələləri həll eləyəndə hesab əmələri bölməsidir. Çox rahat olar ki, yaxşı olar ki, bunları biz alt-alta yazaq. Məsələn, A, A, sonra A, B, B, A, B, B, bərabərdir 352-yə. Aha, baxın. Bunu biz mərtəbə toplananlarının cəmi şəklində də göstərə bilərik. Elə də həll eləyə bilərik. Amma mərtəbə toplananlarının cəmi şəklində göstərmək, bunların biraz bizdən vaxt aparar. Həm də hər birini bir-bir ayırsaq, geniş yer tutar. Ona görə, bunları alt-alta yazandan sonra, baxın, mən bir bu sağ sütuna baxıram, bir də bu sol sütuna baxıram. Baxıram, burada A, A, B, B, A, A, B, B. Hər sütunda eyni hərflər var. Yəni, hər sütunda 2 A var, 2 B var. Demək, bu tərəfin cəmi bu tərəfə bərabər olacaq. Burada 2 alınıb. 2, bunların təbii ki, cəmi 2 eləyə bilməz. 4-dən hansı rəqəmin cəmi 2 eləyə bilər? Heç bir. Bunların cəmi 12 eləyə bilməz. Çünki 12 eləsəydi, bu tərəfində cəmi 12 eləyəcəkdi. O yaddaşımda qalan biri də gələcəkdi, onun üzərinə burada alınacaqdı 13. Demək, bu da ola bilməz. 22 ola bilərmi? Xeyr. Çünki bunların cəmi 22 eləsə, 2-ni bura yazıram, 2 yadda qalır. Bu tərəfində cəmi 22 eləsə, bu yadda qalan 22-ni gələndə 24 eləyir. Amma bizdə 352-dir. 22 də alınmadı. Keçək, 22-dən sonra bizdə var 32. 32 alınanda, baxaq görək, bunların cəmi 32 elədi. Aha, 2-ni yazdıq, 3 yadda qaldı. Bu tərəfində cəmi 32 elədi. Yadda qalan 3-ü də onun üzərinə əlavə eləsə, eləyəcək 35. Və həqiqətən də cavab 352 olur. Demək, bizdə, bax, bu bir dənə bunun bir sütununu qeyd eləyək. A üstə gələk, B üstə gələk, A üstə gələk, B bərabərdir nəyə? 32-yə. Burada diqqətli oluruq. 2A, 2B. 2B, 2A. Yəni, 2A üstə gələk, 2B bərabərdir 32. A üstə gələk, B də bərabərdir hər tərəfi 2-yə bölsək, eləyir 16. Demək, A üstə gələk, B-nin qiyməti nəyə bərabərdir? A üstə gələk, B-nin qiyməti bərabərdir 16-yə. Keçək digər məsələlərimizə. A minus B bu əməldə A-ya 60 əlavə edib, B-dən 55 çıxsaq, fərq neçə olar? Tamam. Burada bizim, bunu qeyd eləyəcəyik. A çıxaq, B bərabərdir C üçün. Həmişə azalanı nə qədər azaldacaqsa, fərqi o qədər azaldacaq. Azalanı nə qədər çoxaldacaqsa, fərqi o qədər çoxaldacaq. Demək, bax, bu azalanla fərq düz mütənasibdir. Çıxılanla fərq
tərs mütənasibdir. Baxın, özünüz də məntiq olaraq düşünək. Bunu nə qədər artırarımsa, bu da o qədər artar. Amma bunu nə qədər artırarımsa, yəni çox çıxacam da, demək ki, o qədər azalacaq. İndi fərq bizdə 100-ə bərabərdir. Dedik, aya 60 əlavə edib. Aya 60 əlavə eləmək nə deməkdir? Azalanın üzərinə 60 əlavə eləmək. Azalanın üzərinə 60 əlavə eləmək, demək, 100-ün üzərinə 60 əlavə eləmək deməkdir. Biz dedik, azala nə qədər artarsa, fərq o qədər artar. B-dən 55 çıxsaq, demək, bu fərqi azalsaq, bir qayda fərqi azaldanda, çıxılan, B çıxılandı, çıxılanı azaldanda fərq çoxalır, çıxılanı çoxaldanda fərq azalır. Biz də burada nə edirik? Çıxılanı azaldırıq. Yəni, daha kiçik bir ədəd çıxacaq və o zaman fərq böyüyəcək. Demək, çıxdığımıza görə burada bunun üzərinə gələcəyik 55. Bu 160, 160-ın da üzərinə 55-i gələndə eləyir 215. Cavab elədi bizdə C. 4 dənə bir rəqəmlə dədin cəmi 27-dir. Bunların biri ən azı neçə ola bilər? Biz qeyd eləməliyik, baxın, 4 dənə dəddir, yəni baxın. Bərabərdir, 27. Bunların cəmi 27-yə bərabərdir. Bunlardan biri ən az neçə ola bilər? Bunlardan biri ən az olması üçün digərləri, bax, digər bu ulduzlar, ən böyük olmalıdır. Amma bir rəqəmli olmalıdır. Gəlin, baxaq, ən böyük bir rəqəmlə dədd 9-dur. Mənə şərtdə müxtəlif sözü demir, onda digəri də 9-dur, digəri də 9-dur. Aydın oldu, bax, 9, 9, 9. 3 dəfə 9-um neçə eləyir? 27 eləyir. Aha, demək, amma bu bir dənəsi də olmalıdır, axı, 4-cü rəqəmi tapmalıyım. O da olur, 0. Demək, 3 dənə 9 və bir dənə 0-ın cəmi məndə neçə eləyir? 27. Və biri ən azı neçə ola bilər? Biri ən azı 0 olmalıdır. Digərlərini ən böyük götürəcək. Tələbələr bəzən çaşıb burada 9, 8, 7 götürür. Amma mənə şərtdə müxtəlif sözünü demir. Sonra bizdə pilləkən məsələləri var. Həcər pilləkənin pillələrini 2-2 çıxıb 3-3 enir. Həcər çıxarkən 6 addım daha çox atdığına görə pilləkənin neçə pilləsi var? Sizə ümumiyyətlə bir qayda deyim. Baxın, bu pilləkəndirsə, tutaq ki, pilləkənin 10 pilləsi varsa, bir adam da 2-2 addım atarsa, hər addım atanda 2-2 çıxırsa pillələri. Demək, nə edirəm? Pillələrin sayını böləcəm bunun ikisinə. Aydındır. Və yaxud pillənin sayını bilirəmsə, bunun atdığı addımı çıxıramsa, nə qədər çıxırsa, 10-10-a vurub ümumisi tapa bilərəm. Demək, burada nə edirik? Çıxdığı ümumi pillənin sayını biz bilmirik. Bunu qəbul edirik. X, pillə bərabərdir X. 2-2 çıxırsa, demək onda bu eləyir. X bölək 2. 3-3 enir. Həmin bu pillələrin sayını 3-3 enir. X bölək 3. Yəni, çıxanda 2 addım atır. Düşəndə biraz daha tez yerir və 3 addım atır. İndi deyək, həcər çıxarkən 6 addım daha çox atdığına görə pilləkənin neçə pilləsi var. Aha, bu tip məsələlərdə hansı çox, hansı az deyirsə, fərqi yoxdur. Həmişə bu 6 addım nə deməkdir? Yəni, aralardakı fərq deməkdir. Böyükdən kiçiyi çıxıram, bərabər edirəm 6-ya. İndi x bölə 2 mi böyükdür, yoxsa x bölə 3 mi? Biz demişdik kəsirlər müqayisəsində surətləri bərabər olan kəsirdə məxrəci kiçik olan böyük, məxrəci böyük olan isə kiçikdir. 2-də x çıxaq, 3-də x bərabərdir 6. İndi buradan 2 ilə 3-ə əkob tapırıq, yəni hər ikisinə eyni anda bölünən ədəd. 2 ilə 3-ün əkobu neçə eləyir? 2 ilə 3-ün əkobu 6-dır. Yazıram bura, 6. 6-nı bölürəm, 2-yə vururam, surətə eləyir 3x çıxaq. 6-nı bölürəm, 3-ə vururam, bura eləyir 2x bərabərdir 6. Və bu 6-nı da buradan hər tərəfə vursaq, belə çarpaz formada, sürətdə də x qalır, aydın yazaq, x bölə 6 bərabərdir 6, x də bərabərdir 36. Çarpaz formada vururuq, yəni hansı ədəd 6-ya böləndə 36 eləyir, bu da təbii ki 36. Pilləkənin neçə pilləsi var? Pilləkənin 36 dənə pilləsi var. Növbəti məsələmizə baxırıq. 2 ədədin cəmi 32-dir. Böyük ədədi 4 dəfə, kiçik ədədi 5 dəfə artırsa, onların cəmi 141 olar. Bu ədədləri tapın. 2 ədədin cəmi 32-dirsə, 2 ədədin cəmi 32-dirsə, biz böyük ədədi, bir də var kiçik ədədi. Böyük ədədi biz həmişə x qəbul edəcəyik, kiçik ədədi 32 minus x. Gəlin, baxaq. X ilə 32 minus x-i toplayanda hər tərəfdə müsbət mənfi x-lərim gedir. Yenə 32 qalırmı? Bəli.
İndi deyək, böyük ədəd təmişə baxın, x götürür, digərini belə. Biz bunu yaş məsələlərində də istifadə edirik. Hər hansı ki şəxsin yaşı, hər hansı bir n ədədidirsə, böyüyün yaşını x götürürük, kiçin yaşını n-x götürürük. İndi deyək, böyük ədədi 4 dəfə. Böyük ədədi 4 dəfə artırmaq, onu 4-ə vurmaq deməkdir. 4x. Üstə gələk. Kiçik ədədi 5 dəfə artırsaq, kiçik ədədi 5 dəfə artırmaq, 5 vuraq, 32 çıxaq x. Bərabər olur 141. Aha, indi biz bunu, bu hissəsini həll eləyək. Həll eləsək, 4x üstə gələk. 5-i 32-ə vuran deyilir, 160 çıxaq 5x bərabər 141. 4x, 5x, 4x-dən 5x çıxanda mənfi x alınır. 160 bu tərəfə keçir. 160-dan da 141 çıxanda mənfi 19. X də bərabərdir 19. Məndə böyük ədədim 19 alındı. İndi kiçik ədədimi də cəm də 32-dirsə, 32-dən də 19-u çıxıram, alınır 13. Doğru cavab elədi bizdə D variantı. İnanıram, video dərs sizin kömək bizə, işimizə yarayacaq. Siz çalışın, testləri həll eləyəndə hər bir testi baxın. Əgər alınmasa, sonra izahlara baxarsınız. Diqqətinizə görə təşəkkür edirəm.